Ətrafınızda plastik əməliyyatlar, cərrahi müdaxilələr nəticəsində üzü tamamilə dəyişən insanlar varmı? Bəli, var. Dostumun tələbə kartında şəkli fərqlidir. Sonra görəndə indiki şəklinə belə baxırlar ki, hansı restorana falan girəndə görürsən ki, deyil, belə baxır üzünə ki, yəni bu sizsiz. Yəni. Olub elə bir şey, hə, olub elə bir şey ki, məsələn, yaxın ətrafımdakı insanlar gedib üzünə müdaxilə ediblər, üz dartılmaz falan, olub ki, yaxşı olub. Üz cizgiləri tamam dəyişilib. Nə bilim, yəni belə tanınmaz olub da, həm də biraz abartıcı olub, çox belə köbut olub. Sosial şəbəkədə kosmetoloji prosedurla 10 yaş cavanlaş, kiçik müdaxilə ilə şok dəyişim başlıqlı reklamlara sıx rast gəlirik. Düzdür, cərrahi müdaxilələrlə üzdə bəyənilməyən nahiyələri düzəltmək, anadan gəlmə və ya qəzadan sonra yaranan qüsurları aradan qaldırmaq qəbul olunandır. Lakin cərrahlar bildirir ki, onlara daha çox üzünü tamamilə dəyişmək və ya özünü kiməsə oxşatmaq istəyənlər müraciət edirlər. Prosedurdan sonra zahiri görünüşü kəskin dəyişənlər var ki, bu da onlara sənəd təqdim edər. Erkən problem yaradır. Demək olar ki, gündə 8-10 nəfər insan müraciət edir. Ən çox bu kişilər də qeydə alınır. Elə insanlar var ki, gəlir ki, mən full dəyişmək istəyirəm, ümumiyyətcə. Kişilər ən çox Hollywood ulduzlarına bənzəmək istəyir. Bəzən elə hallar yaranıb ki, mənə zəng eliblər havalimanına ki, bəs belə-belə problem yaşayıram. Biz özümüz belə danışmışıq o həmin havalimanın işçiləri ilə ki, bəli biz eləmişik. Bizdə köhnə prosedur şəkilləri olub, əvvəl sonrasını atmışıq WhatsApp üzərindən. İnsanın kimliyini təsdiq edən sənəd şəxsiyyət vəsiqəsidir. Bəs görəsən, cərrahi müdaxilələrdən sonra siması şəxsiyyət vəsiqəsindəki şəkillə fərqlənən insanlar yeni vəsiqə almalıdırlarmı? Qanunvericilikdə bu məsələ necə tənzimlənir? Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında qanunun 3-cü maddəsinə əsasən şəxsiyyət vəsiqəsinin üzərində Beynəlxalq Mülki Aviasiya Təşkilatının, yəni İKAO-nun tələblərinə uyğun fotoşəkil yerləşdirilir. Şəxsiyyət vəsiqəsinin 10 ildən bir yenilənməsi tələbi həm də şəxsin üz quruluşunun dəyişməsindən qaynaqlanır. Şəxsiyyət vəsiqəsinin üzərində Beynəlxalq Mülki Aviasiya Təşkilatının tələblərinə uyğun olaraq maşınla oxuna bilən 3 zolaqlı optik nəzarət oxunuşu hissəsi yerləşir. Fotoşəkil Beynəlxalq Mülki Aviasiya Təşkilatının 9303 nömrəli sənədinə əsasən aydın olmalı, eynək və şapka şəxsin üzünün görünməsinə mani olmamalı, şəxsin şəkli son 6 aya aid olmalıdır. Kosmetoloji əməliyyat nəticəsində pasiyentin əvvəlki görünüşünü tamamilə dəyişən həkim bu barədə aidiyyatı dövlət orqanlarına mütləq qaydada xəbər verməlidir. İnzibati Xətalar Məcəlləsinin 565-ci maddəsinə əsasən şəxsiyyət vəsiqəsi olmadan bir aydan artıq yaşamağa görə xəbərdarlıq edilir və şəxs 20 manat məbləğində cərimə olunur. Məsələ ilə bağlı Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, plastik əməliyyatdan sonra üz cizgilərində kəskin dəyişikliyi baş veribsə, şəxsiyyət vəsiqəsi məcburi halda dəyişdirilməlidir. Vəsiqəni almaq üçün asan xidmətə yaxınlaşdıqda estetik sənədlər və eyniləşdirmə aparmaq tələb olunur. Həmin şəxsin yaxın qohumları çağırılır və aktlaşdırma aparılır.